Hər kəsə salam. Bu videoda mən sizinlə ev şəraitində asan üsulla çox ləzzətli şaurmanın hazırlanmasını bölüşürəm. Öncə ətin marinadını hazırlayırıq. Qaba 2 yemək qaşığı xama əlavə edirəm. 2 yemək qaşığı duru yağ, dolu olmayan çay qaşığı duz əlavə etdim və hərəsindən yarım qaşıq olmaqla qara istiot, pul biber, sumaq, sarı kök və sarımsaq tozu əlavə edib qarışdırıram. Qeyd edim ki, ədviyyatlar zövqə görədir. İstədiyiniz ədviyyatlardan əlavə edə bilərsiniz. Və 1 çay qaşığı da tomat pastası əlavə edib qarışdırıb hələlik bir kənarda gözlədirəm. Mən burada 800 qram toyuq filesi götürmüşəm və toyuq filesini də bir barmaq qalınlığında doğrayıram. Doğradığım toyuğun sinətlərini də marinadın içərisinə əlavə edib yaxşıca qarışdırıram. Və üzərini örtüb 2 saatlığına soyuducuda gözlədirəm. 4 ədəd orta boy kartofu da uzunsov formada doğrayıram. Doğradığım kartofları duru yağın içərisində qızardıram. Qızaran kartofların üzərinə zövqə görə duz əlavə edib azacıq qarışdırıram. Ardından toyuğun sinətlərini də duru yağda qızardıram. Qızaran ətləri də uzunsov formada doğrayıram. Pomidorla xiyarı da nazik-nazik doğrayıram. Artıq bütün ərzaqlar hazır olduğuna görə başlayıram şaurmanı yığmağa. Lavaşları da özüm evdə bişirmişəm. Artıq hazırdır lavaşlar da. İndi isə lavaşı sərib ortasına mayonez çəkirəm. Və özümün hazırladığı ketçupdan əlavə edirəm. Kartofları düzürəm. Üzərindən toyuq ətlərindən düzürəm və ardından xiyar, pomidor, yenə də üzərindən ketçup, mayonez əlavə edib bükürəm. Hazır olan şaurmaları da duru yağda azacıq qızardıram. Budur artıq çox ləzzətli, dadına doyum olmayan şaurmalarımız hazırdır. Siz də bu asan üsulla hazırlayın, nuş edin. Hazırlayan hər kəsə nuş olsun. Göz haqqınızı halal edin. Videom əgər xoşunuza gəldisə, bəyənməyi, kanala abunə olmağı unutmayın. İzlədiyiniz üçün hər kəsə təşəkkür edirəm. Sağ olun.